Hər birinizi hoş gördük değerli izleyiciler. Müəllim Ol Tədris Mərkəzindən sizleri salamlayıram. Keçən dəfə paylaşdığımız qəbul tipli sınavda yer alan kurikulum suallarının izahına baxacağıq. Ümumilikdə qəbulda kurikulumdan 20 sual düşür. İxtisas fərqi yoxdur. Bütün ixtisaslarda sual sayı 20'dir. Və bizim də sınavımızda 20 qəbul tipli sual yer almışdı. Hansı ki bu suallar təkrar qəbula düşə biləcək və əvvəldə qəbula düşüb. Gəlin birinci suala baxaq. Birinci sualda qeyd edilir ki, bu üsul fərdi və ya qrup şəklində aparıla bilər. Sonra müəllim şagirdlərin mətndə aparılan kodlar əsasında yeni mövzuya aid söhbət aparır, suallar verir, lazım olan əlavə məlumat, izahatlar verir. Şagirdlərin biliklərindən istifadə edib müzakirə aparır, söhbət hansı təlim üsulundan gedir. Təlim üsullarına aid bir sualdır və burada bizim üçün bir neçə açar söz var. Mətin sözünü gördük burada və mətində kodlar əsasında yeni mövzuya aid söhbət gördük. Yəni, biz şagirdlərə hər hansı bir mətin veririk. Şagirdlər o mətni oxuyaraq müəyyən kodlar vasitəsilə orada qeydlər aparırlar. Bu üsul insert üsulu idi. Insert üsulunun belə bir qaydası var idi. Insert üsulunda bir neçə koddan istifadə olunurdu. Hansı ki, hər hansı bir mətnin müzakirəsi üçün və hər hansı bir mətni şagirdin analiz etməsi üçün bu kodlardan istifadə olunur. Kodlar bunlar idi. 4 koddur. Plus, yəni üstə gəl işarəsi. Bu ödəmə qeydi ki, şagird mətindən bir cümlə oxuyanda deyirdi ki, hə, bu cümləni təzə öyrəndim. Yəni plus eləyir özü üçün ki, təzə bir məlumat öyrəndim. Əlavə edir öz əvvəlki məlumatlarının üzərinə. Minus işarəsi var idi. Minus işarəsi o idi ki, şagird hər hansı bir məlumat oxuyur, cümlə oxuyur. Amma o oxuduğu ilə razı deyil. Qarşısına minus qoyur ki, mən bu fikirlə razı deyiləm. V işarəsi var idi. V işarəsi o idi ki, yəni V hərfi oxşar işarə o idi ki, şagird oxuduğu məlumatı əvvəlcədən də öyrənib. Yəni, oxuyur məlumatı ki, Çalcıvan döyüşü 1514-cü ildə olub. Həmən bunu əvvəl də bilirdim onsuz da. Qarşısına bir dənə V qoyur. Yəni, təzə məlumat deyil onun üçün. Bir də ki, sual işarəsi idi. Sual işarəsi nə idi? Sual işarəsi o idi ki, şagird oxuduğu məlumatı tam dərk edə bilmir. O məlumata qarşı onda müəmmalı məsələlər qalır. O məmalı qalan cümlə, məmalı qalan hissənin qarşısına da sual işarəsi qoyulurdu. Və bu formada mətnin üzərində kodlarla analizlər aparmaq, kodlarla təhlil etmək, kodları da qeyd etdik hansı kodlardır, aid idi insert üsuluna. Bunu yadda saxlayaq, çünki qəbulda da rastımıza bu sual təkrar çıxa bilər. Növbəti sual 42. Sinifin effektiv idarə edilməsi ilə bağlı biri yanlışdır. Effektiv sinifi idarə etmək üçün bizim bir neçə faktorumuz var idi. Gözlənti, prosedur, qayda, bir də sinif daxili konfliktlərin həll edilməsi. A variantına baxaq. Bizdən yanlış istəyir, buna diqqət yetirək. Effektiv idarə nəticəsində şagirdlər tam dərsə cəlb oluna bilirlər. Biz qeyd etmişik ki, əgər sinif effektiv şəkildə idarə edilirsə, orada şagirdlər dərsə tam şəkildə cəlb olunurlar və dərsi diqqətli və maraqlı şəkildə izləyirlər. Bu doğrudur. Ana işimiz yox. B. Prosedurların şagirdlərin özləri ilə hazırlanması müsbət nəticə verə bilər. Ümumilikdə bu sinfi idarə etmək üçün lazım olan faktorları müəllim-şagird heyəti birlikdə hazırlasa o zaman daha effektiv olur. Niyə görə? Çünki şagird özü hazırladığı proseduru, qaydanı heç vaxt pozmaq istəmir. İnsan özü tərtib etdiyi qaydanı pozmağa cəhd göstərmir. Ona görə B də doğrudur. Yəni müsbət nəticə verəcək. C. Qaydalar davranışdan bir neçə aspekti, fiziki təhlükəsizliyi, dərsə məsuliyyətlə yanaşmağı hörməti əhatə etməlidir. Bu qaydanın tərifidir. Qayda haqqında demişdik ki, qayda özündə davranışdan bir neçə aspekti, fiziki təhlükəsizliyi, dərsə məsuliyyətlə yanaşmağı hörməti əhatə etməlidir. Yəni qaydalar nə üçündür? Artıq zərurət yarananda müəllim gözləntilərini qaydalara çevirir. Qayda bir qanun kimidir. Onu dəyişmək olmaz, ona hamı riayət etməlidir. Bu da doğrudur. D. Dərs zamanı müəllim sinifə izahsız gözləntilər qoymalıdır. Artıq burada yanlış variantı görürük. Bir müəllim sinifə gözlənti qoysa, prosedur qoysa, qayda qoysa, onların hamısını əvvəlcədən şagirdlərə izah etməli, öyrətməlidir. Yəni şagird bilməlidir ki, müəllim ondan nə istəyir, müəllim ondan nə gözləyir. Ona görə izahsız yox, izahlı qoymalıdır. D variantı yanlışdır. E. Proseduru tətbiq edərkən müəllim israrlı olmalıdır. Biz demişdik ki, proseduru şagirdlərə öyrətmək üçün, mənimsətmək üçün bir neçə addım var. 3 addım var. Birincisi, proseduru şagirdə öyrət. İkincisi, məşq elətdir. Üçüncüsü, möhkəmləndir. Möhkəmləndirmək üçün müəllim israrlı olmalıdır. Yəni, şagirdlər müəyyən məsələdən, müəyyən mərhələlərdən sonra prosedurdan bezə bilərlər, amma müəllim bezməməlidir. İsrarlı şəkildə həmin proseduru tətbiq etməli və şagirdlərdə formalaşdırmalıdır. Y də doğru, yanlış variant olduğu D variantı.
43. Verilmiş situasiyada bilgi, taksonomiyanı və təfəkkürün növünü müəyyən edin. Ümumilikdə qəbula bu tipli suallar çox çıxacaq rastınıza. Situasiyada həm bilgi, taksonomiyanı və təfəkkürü tapmağımızı istəyəcək. Baxıq bu sualımızda cavab nədir? Situasiya belədir. Verilmiş tənliyin həlləri kökünün cəmini tapın. Bir tənlik verilib və biz onun köklərinin cəmini tapmalıyıq. Ümumilikdə biz bilirik ki, riyazi misal həll etmək, riyazi məsələləri icra etmək bizim üçün nədir? Prosedural bilikdir. Prosedural bilikdir və həmçinin də biz əgər öyrəndiyimiz düsturlardan istifadə edib hər hansı tənliyi həll ediriksə, hətta onun kökünün cəmini tapırıqsa, bu bizim üçün idrak taksonomiyası da tətbiq etməkdir. Çünki öyrəndiklərimizdən istifadə edirik. Bilik oldu prosedural. A variantı ola bilməz, B ola bilməz, C ola bilməz, Y ola bilməz. Artıq düzgün cavab özünü burada göstərir. Taksonomiya olacaq tətbiq etmək. Biz də bilirik ki, Bloom idrak taksonomiyasını anlamaq, tətbiq etmək, təhlil etmək mərhələləri məntiqi təfəkkürə, dəyərləndirmək tənqidi təfəkkürə, yaratmaq isə yaradıcı təfəkkürə aiddir. Ona görə də düzgün variant burada elə D variantıdır. Bilik olaraq prosedural, taksonomiya tətbiq etmək, təfəkkür, məntiqi. 44. Müəllim dərsə keçən şagirdləri dərsin sonuna qədər sinfin küçlərində saxlayır. Verilmiş fikri nəyə aiddir? Əgər müəllim şagirdləri dərsə keçən zaman sinif küncündə saxlayırsa, əvvəla baxırıq ki, bu arzu olunan hərəkətdir, yoxsa arzu olunmayan hərəkətdir. Şagird dərsə gecikib. Bu arzu olunan hərəkətdir, yoxsa arzu olunmayan. Bu arzu olunmayan hərəkətdir. Əgər arzu olunmayan hərəkət varsa, orada biz cəzalandırmadan istifadə edəcəyik. Arzu olunan hərəkət olsaydı isə gücləndiricidən istifadə edəcəyik. Deməli, gücləndirici yoxdur. B variantı ola bilməz. D ola bilməz. Scaffolding ümumiyyətlə aid deyil. Çünki bu sual behaviorizm nəzəriyyəsinə aiddir. Nə edib müəllim? Şagirdləri dərsin sonuna qədər sinifin küncündə saxlayıb. Bu indi negativ cəzadır, yoxsa müsbət cəza? Əgər müəllim şagirdin fəaliyyətinə nəsə fəaliyyət əlavə etsəydi, müsbət cəza olacaqdı. Amma müəllim burada şagirdin fəaliyyətinə heç nə əlavə eləməyib. Əksinə, şagirdin stolda oturma və dərsə diqqətli şəkildə qulaq asma imkanını əlindən alıb. Fəaliyyətindən nəsə çıxıb və onu sinif küncünə göndərib. Yəni şagirdin dərslə bağlı fəaliyyətinə heç nə əlavə etməyib. Əksinə onun fəaliyyətinə cəza qoyub və onun fəaliyyətindən nəsə çıxıb. Çıxıbsa, onda müəllim negativ cəzalandırmadan istifadə etmiş olacaq. Fəaliyyətinə nəsə fəaliyyət əlavə etsəydi, müsbət cəzalandırma. 45-ci sual. Biri doğru deyil. İlk dəfə işə qəbul olunanlar 5 il müddətində sertifikasiyadan azad olunurlar. Bəli, ilk işə qəbul olunanlar 5 il müddətində sertifikasiyadan keçmirlər. Bu qanunda əks olunmuşdur. B. Azərbaycan Respublikasında tam orta təhsil icbaridir. İcbari təhsil Azərbaycan Respublikasının konstitusiyasına görə tam orta təhsil yox, ümumi orta təhsildir. Ümumi orta təhsil bizdə icbari təhsil hesab olunur. Ona görə B variantı doğru deyil. Bizdən də doğru olmayanı soruşurdu. Digər variantlara da baxaq. Övladını təhsildən yayındıran valideynlər bu qanuna uyğun olaraq məsuliyyət daşıyırlar. Sözsüz ki, məsuliyyət daşıyır valideyn. Təmayül siniflərdə şagirdlərin sayı ən azı 15 nəfər olmaqla komplektləşdirilir. Bu da doğrudur. Əks olunmuşdu qanunda. Ağır, xüsusilə ağır cinayət törətməsinə görə məhkumluğu üstündən götürülməmiş və ya ödənilməmiş şəxslər pedaqoji fəaliyyətlə məşğul ola bilməzlər. Bu da qanunda əks olunmuşdu. Pedaqoji fəaliyyətlə məşğul olma. Doğru cavab burada oldu. B variantı. 46. Cədvəl sualdır. Doğru və yanlış. Qəbula mütləq bir sual. Bu formada düşür, doğru yanlış şəkildə düşür. Hətta yəqin iki sual da düşə bilər, sizin qarşınıza çıxa bilər. Bizdən düzgün fikirləri seçməyimizi istəyir. Düzgün fikirlər də bunlardır ki, doğru yazılan qrafada, doğrunun aşağısında doğru fikirlər olmalıdır. Yanlış yazılan hissədə isə onun aşağı hissəsində yazılanlar yanlış olmalıdır. İndi gəlin birinci doğruları seçək. 1-2-dən hansı doğrudur? İkisi də doğru ola bilər. 1. Övladlarının icbari ümumi orta təhsil almasının təmin olunması və mənəvi yetkinliyi üçün məsuliyyət daşımaq valideynin hüququ. Ümumilikdə, öz övladlarının yetkinliyi üçün məsuliyyət daşımaq, çox da uzun uzadı demirəm, məsuliyyət daşımaq valideynin hüququ deyil, vəzifəsidir. Ona görə bir yanlışdır. Doğrunun aşağısında yazılması düzgün deyil, biri seçmirik. 2. Dövlət təhsil standartlarına uyğun bilik, bacarıq və vərdişlərə yiyələnmək, təhsil alanının vəzifəsi. Bilikli olmaq, bacarıqlara yiyələnmək və vərdişlərə yiyələnmək təhsil alanının vəzifəsi idi. Şagirdin vəzifəsi idi. 2 doğrudur. Ona görə 2-ni seçirik. 3. Pedaqoji etika və əxlaq normalarına riayət etmək, müəllim nüfuzunu yüksək tutmaq təhsil verənin vəzifəsi. B.
Pedagoji etika, axlaq normalarına riayət etmək, müəllim nüfuzunu yüksək tutmaq müəllimin vəzifəsi idi. 3 doğrudur, amma biz yanlışın aşağısında yanlış variantı axtarırıq. Baxın, 3 mahiyyət sarıdan doğrudur. Amma yanlışın aşağısında biz yanlışı axtarırıq. Ona görə 3'ü seçə bilmərik. 4'ə baxırıq. Tədrisin metodlarını sərbəst seçmək təhsil verənin vəzifəsi. Tədrisin metodunun formasının vasitələrini seçmək təhsil verənin vəzifəsi deyildi. Təhsil verənin hüququ idi. Yəni müəllimin hüququdur ki, hansı metodundan, hansı formada dərsini keçəcək. 4 yanlışdır. Ona görə 4'ü seçirik. Doğrunun aşağısından doğrunu seçdik. 2 yanlışın aşağısından yanlışı seçdik. Cavab olacaq C variantı 2 4. 47-ci sual məzmun xətti, məzmun standartı və verilmiş fikirləri uyğunlaşdırmağımızı istəyir. A. Sinif və fənlər üzrə summativ qiymətləndirmənin aparılmasını təmin edir. Summativ qiymətləndirmənin aparılması məzmun standartı hesabına olur. A-nı qeyd edirik burada. B. Fən üzrə dəyişməzdir. Fən üzrə dəyişməz olan məzmun xəttidir. Məzmun xətti haqqında bunları qeyd etmişik. Fən üzrə ümumi təlim nəticələrinin reallaşmasını təmin etmək üçün müəyyən olunmuş məzmunun zəruri hissəsidir. Fən üzrə görüləcək işin, yəni ümumi təlim nəticəsinin reallaşmasına xidmət edən, açar söz reallaşmadır bizim üçün, reallaşmasına xidmət edən və fənnin zəruri hissəsi olan hissə məzmun xəttidir. Məzmun xəttinin işi ümumi təlim nəticəsini reallaşdırmaqdır. D. Şagirdlərin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbi, bunu da biz öyrənmişdik ki, məzmun standartının tərifidir. Doğru cevap olacak 1 BC, 2 AD, D variantı. 48-ci sual. Özünü qiymətləndirmə ilə bağlı biri doğru deyil. Bir qiymətləndirmə vasitələrindən, formativ qiymətləndirmə vasitələrindən biridir özünü qiymətləndirmə. Baxaq hansı doğru deyil. Özünü qiymətləndirmədə şagird iki fəaliyyəti həyata keçirir. Öz öyrənməsini ölçür və inkişafı üçün öyrənmə strategiyasını müəyyənləşdirir. Bəli, bu doğru idi. Çünki həm metakognitiv bilik özünü göstərir, şagird öyrənməsini ölçür, həm də öz üçün strategiya müəyyən edir. A doğrudur. B. Özünü qiymətləndirmə zamanı şagirdlər özləri ilə bir növ daxili dialoq halında olurlar. Bəli, bu da doğrudur. Özünə dialoq qurur və öz mənfi müsbət tərəflərini görür. Şagirdlər özünü qiymətləndirmə zamanı konseptual bilikdən istifadə edirlər. Elə indicə dedik ki, şagird özünü qiymətləndirmədən istifadə edəndə konseptual bilikdən yox, metakognitiv bilikdən istifadə edir. Ona görə də C variantı doğru olmayan variantdır. Bizdən də doğru olmayan variantı seçməyimizi istəyirdik. C doğru olacaq. Özünü qiymətləndirmə yoxlama cədvəlləri vasitəsilə aparılır. Bəli, xüsusi cədvəllər vasitəsilə aparılır. Şagirdlər təlim nəticələrinə çatmaq üçün nəyə ehtiyaclarının olduğunu başa düşürlər. Təbii ki, insan özünü qiymətləndirəndə məqsədə çatmaq üçün nəyə ehtiyacının olduğunu başa düşür. Y də doğrudur. Yanlış variant C variantı. 49. Şagird zehni inkişafın hansı mərhələsindən başlayaraq bu mühakiməni yürüdə bilər? Birinci hökm. Kök və qrammatik şəkilçidən ibarət olan sözlər sadə sözlərdir. Kitablar sözü kök və qrammatik şəkilçidən ibarətdir. Nəticə, deməli kitablar sözü də sadə sözdür. Bizə birinci səbəb verilib, şərt verilib. Deyir, kök qrammatik şəkilçidən ibarət olan sözlər sadə sözlərdir. Bu bizim üçün ümumi bir qaydadır. Yəni bütünlükdə bu bir qaydadır, ümumidir. Ümumi qaydadan gəldik bir dənə kitablar sözünə və belə nəticə çıxartdıq ki, kitablar sözü də nə cür sözdür? Sadə sözdür. Nə etmiş olduq biz? Ümumidən xüsusiyə gəldik. Ümumidən xüsusiyyə də gəlmək bizim üçün deduksiya idi. Bu formada bir düsturda biz bunu göstəririk. Sonda iki samit yer almalıdır. Ümumidən xüsusiyyə gəlmək deduksiyadır. Deduksiyadakı hansı mərhələdədir? Formal əməli mərhələdə. Şagirdlər Piaget nəzəriyyəsinə görə formal əməli mərhələdə olanda deduktiv düşünürlər. Konkret əməli mərhələdə isə induktiv düşünürlər. Formal əməli mərhələ deduktiv. Ona görə də cavab olacaq formal əməli mərhələ. Bu tipli suallar qəbulda sizin rastınıza çıxacaq. Bu da qəbul sualıdır. 50. 11-ci sinif şagirdi olan Səbinə müxtəlif fənlərdən olan tapşırıqları həll etmək üçün özünə uyğun bir strategiya seçir. Verilmiş situasiya biliyin hansı növünə aiddir? Əgər bir şagird, bir insan tapşırıq icra edəndə özünə uyğun bir strategiya seçə bilirsə, özünə uyğun bir metod seçə bilirsə, deməli öz potensialına bələddir ki, özünü qiymətləndirir və özünə uyğun olanı seçir. Ümumilikdə insan özünə uyğun metod, strategiya seçə bilirsə, bu onun metakognitiv biliyinin sayəsindədir. 51. Şagirdlərin bir-birinə mənfi münasibəti, rəy vermə bacarıqları aşağı olarsa, bu təlim forması uğursuz ola bilər. Söhbət hansı təlim formasından gedir? Bu qısa hissəni yadda saxlayın ki, rəy vermə. Rəy vermə bacarığı şagirdlərdə zəif olanda, yəni bir-birinin fikrinə münasibət bildirmə bacarığı şagirdlərdə zəif olanda, cütlərlə iş forması
uğursuz alınır. Cütlərlə işdə 2 nəfər iştirak edir və 2 nəfərin də rəy vermə bacarığı bir-birinə qarşı mənfi münasibəti zəif olarsa bu uğursuz olar. Ona görə şagirdlərin bir-birinə qarşı müsbət münasibəti olmalıdır. Bir-birinə söhbət etsinlər, neysə müzakirə etsinlər və bir-birlərinin fikirlərinə münasibət bildirib rəy söyləsinlər. Cütlərlə iş rəy vermə sözündən yadda saxlayaq. 52. Ayşən və Aytənin valideynləri övladlarının müəllimini tanımaq üçün fəallıq göstərib buna can atırlar. Tunarın valideyni isə bunu etmir. Məsuliyyəti dərk edən müəllim valideyni gözləmədən, heç bir gecikmə və çaşqınlığı yaranmadan münasibətin qurulması üçün nə etməlidir? 3 şagirddən qurulan bir situasiya var burada. Ayşən və Aytənin valideynləri müəllimlə fəallıq göstərirlər, müəllimlə tanış olmaq istəyirlər, amma Tunarın valideyni buna cəhd göstərmir. Müəllim-valideyn münasibətlərinin qurulmasında belə bir şey qeyd etmişik və deyirik ki, əgər valideyn laqeyd yanaşırsa, övladı ilə bağlı maraqlanmır və müəllimlə tanış olmaq üçün, müəllimlə əməkdaşlıq etmək üçün can atmırsa, bu zaman müəllim təşəbbüsü ələ almalı, müəllim valideynə qarşı ilk addımı atmalıdır. Burada bu tipli vəziyyətlərdə əgər müəllim valideyn öz övladı ilə bağlı müəllimlə maraqlanmırsa, müəllimlə əməkdaşlıq etmirsə, təbii ki, burada müəllim də oturub gözləməlidir. Müəllim təşəbbüsü ələ almalı və ilk addımı atmalıdır. Ona görə də sualın düzgün cavabı Y variantı. 53. Karol Dweck'in düşüncə tərzi nəzəriyyəsi haqqında fikirlərdən biri səhvdir. Mən 20 ilin müəllimiyəm, təlimlərdən daha nə öyrənə biləcəyəm ki? İnkişafa qapalı düşüncə tərzi. Bəli, Karol Dweck'də iki cür düşüncə tərzi var idi. İnkişafa açıq və iki inkişafa qapalı düşüncə tərzi. Mən 20 illik müəllimiyəm, təlimlərdən nə öyrənə bilərəm? Bu insan inkişafa açıq deyil, inkişafa qapalıdır. Yəni, daha da öyrənmək istəmir. Ona görə bu doğrudur. Yəni, inkişafa qapalı düşüncə tərzidir. Biz isə səhv variantı axtardıq. B. İnkişafa açıq düşüncə tərzinə malik insanlar hələ ki bacarmıram deyir. İnkişafa açıq düşüncə tərzi olan insanlar bir dəfə uğursuz olanda qayıdıb deyirlər ki, bu dəfə bacarmadım, amma mən əl çəkən deyiləm, mən mütləq bacaracağam. Amma inkişafa qapalı düşüncə tərzi insanlar deyir ki, bacarmıram, mənlik deyil. Amma inkişafa açıq hələ ki sözündən istifadə edilir. Hələ ki bacarmıram, hələ ki olmur, amma olacaq. B də doğrudur. İnkişafa qapalı düşüncə tərzinə malik insanlar başqalarının gözündə axmaq, zəif kimi görünməkdən çəkinmirlər. Əksinə, inkişafa qapalı olan, yəni inkişaf etmək istəməyən insanlar risk etməkdən qorxurlar. Ona görə qorxurlar ki, birdən başqasının gözündə axmaq kimi görünərlər, zəif kimi görünərlər. Məhz axmaq, zəif kimi göründüklərindən çəkindikləri üçün inkişafa qapalı düşüncə tərzinə malik olurlar. Ona görə deyirik ki, inkişafa qapalı düşüncə tərzinə malik olan insan başqasının gözündə axmaq, zəif kimi görünməkdən çəkinir. Çəkinmir, yox, çəkinir. Ona görə C variantı səhv variantdır. Bu insanlar qorxurlar ki, kimsə onlara baxıb axmaq deyər uğursuz olanda. Ona görə heç nə etmirlər. D. Şagirdlərə xarakterin, intellektin dəyişilə bilən bir şey olduğunu öyrətmək lazımdır. Əlbəttə ki, inkişafa açığa keçsinlər deyə. Şagirdlərdə öyrənmə prosesində risk götürmək mədəniyyətini yaratmaq lazımdır ki, onlar ola bilsin uğursuz olacaqlar, amma risk etsinlər və öyrənsinlər. 54. Müəllim şagirdləri iki qrupa bölür və qruplara uyğun olaraq xüsusi maraq doğuran məsələ haqqında debat təşkil edin. Burada bir sərhəd var. Fikirlərinizi faktlarla əsaslandırmaq üçün tədqiqat aparın. Verilmiş tapşırıqlar Bloom idrak taksonomiyasının hansı mərhələsinə aiddir? Ümumilikdə bir şey demək istəyirəm isə ki, qəbula bilik, taksonomiya və təfəkkürdən sual çox düşür. Ümumilikdə elə ola bilər ki, qəbulda sizin arasında 3-4 sual, hətta 5 sual biliyə, taksonomiya və təfəkkürə aid olsun. Bizim bu sınağımız da məhz qəbul tipinə uyğun hazırlanıb ki, siz bunları aydın görə biləsiniz və özünüzü qəbulda olduğu kimi hiss edəsiniz. Birinci hissədə deyir ki, xüsusi maraq doğuran məsələ haqqında debat təşkil edin. Biz bilirik ki, hər hansı bir məsələ haqqında debat təşkil eləmək, müzakirə yaratmaq ortaya fərqli münasibətlər çıxarır. Fərqli mühakimə edə bilmə bacarıqları çıxarır. Əgər insanlarda münasibət bildirmə, mühakimə edə bilmə bacarıqlarını ortaya çıxarırıqsa, ümumiyyətlə şagirdlərdə bunu ediriksə, müzakirə prosesində müzakirə aiddir. Dəyərləndirmə səviyyəsinə. Biz burada iki şey bilməliyik. Bir, debatın müzakirə üsulu olduğunu, təlim üsullarından, bir də müzakirənin dəyərləndirmə səviyyəsinə aid olduğunu. Ona görə B ola bilməz, C ola bilməz, D ola bilməz. Baxaq ikinci hissəyə. Fikirlərinizi faktlarla əsaslandırmaq üçün tədqiqat aparın. Çoxu bu əsaslandırma sözünü görür, elə bilir ki, bu dəyərləndirmədir. Çünki əsaslandırma dəyərləndirməyə aid edilən bir faktor idi, axı fikir əsaslandırma. Amma burada mövzu başqadır. Deyir, fikirlərinizi faktlarla əsaslandırmaq üçün tədqiqat aparın.
Hələ ki əsaslandırmayın, hələ bir tədqiqat aparın, araşdırma aparın. Məhz o tədqiqat aparma, araşdırma aparma, nəyisə tərkibini öyrənmə, incələmək bizim üçün analiz etmək idi, o da təhlil etməyə aid idi. Yəni nəyisə tərkibini öyrənmək, strukturunu öyrənmək, araşdırma aparmaq, analiz etmək, təhlil etmək idi. Bu sualın düzgün cavabı olacaq, dəyərləndirmək və təhlil etmək. 55. Bu mərhələdə uşaqlar emosiyalarının təsiri altındadırlar və məntiqlə hərəkət edə bilmirlər. Bu hansı mərhələyə aiddir? Emosiyaların təsiri altına düşmək, məntiqlə hərəkət edə bilməmək bizim üçün xarakterin formalaşması mərhələlərindən olan qeyri-rasional şuur dövrünə aiddir. Mən bu mərhələyi bu formada deyirəm çox zaman ki, Üzeyrin mahnılarına qulaq asdığımız dövr və belə də yadda saxlayın. Təqribən yeniyetməlik dövrünə uyğun gəlir bu. 12-16 yaş aralığı belə. 12-16-17 hətta bəzi 18. Yəni bu yaş nisbidir. Bu dövrlər yeniyetməlik dövrünə uyğun gəlir və emosiyaların təsiri altında olur uşaqlar. Məntiqlə hərəkət edə bilmirlər. O ilk eş, məhəbbət filan söhbətləri hamısı bu qeyri-rasional şuur dövründə yaranır. Mənlə 6. Hörmətin evdə kompüteri və cib telefonu var, amma cib telefonu və kompüterindən yalnız ev tapşırıqlarını yerinə yetirmək üçün istifadə edilir. Bu xüsusiyyət Hörmətin hansı səriştəyə sahib olduğunu göstərir. Hörmətin evdə kompüteri də var, cib telefonu da var, amma o bundan sui-istifadə eləmir, oyun oynamır və başqa işlərlə məşğul olmur. Özünə xeyirli olan işlər üçündən inkişaf etmək üçün dərslərini yerinə yetirmək üçün istifadə edir. Əgər verilmiş texnologiyalardan hər bir insan düzgün istifadə edirsə, bu o deməkdir ki, həmin insanda fəaliyyət səriştəsi var. Fəaliyyət səriştəsinin rəqəmsal savadlılıq növü onda inkişaf edib. Texnologiyadan düzgün istifadə etmək rəqəmsal savadlılıqdır. 57. Şagirdin məqsədi ondan olunan minimum tələbi yerinə yetirməkdir. Buna görə şagird cəlb olmanın hansı səviyyəsindədir? Əgər şagird ondan tələb olunan minimum tələbi yerinə yetirəcəksə, müəllim danlağından və valideyn danlamasından qorxduğu üçün bunu edəcək və onda öyrənmə səhti baş verəcək. Minimum tələbləri yerinə yetirmək bizim üçün cəlb olunma səviyyələrində ənənəyə uymaq idi. Minimum səviyyədə lənət şeytana deyib heç olmasa 17 bal yazım semestrimdən kəsilməyim söhbətidir bu. 58. Müəllim qrup təqdimatlarını dinlədi, düzgün məqamlara görə təşəkkür etdi, səhv edənlərə səhvlərini düzəltmək üçün istiqamət verdi. Belə olduğu halda daha yaxşı nəticə göstərəcəklərini vurğulayan müəllim pedagoji prosesin hansı prinsipinə riayət etmiş olur? Qrup təqdimatlarını dinləyib, düzgün məqamlara görə təşəkkür edib, səhv edənlərə səhvlərini düzəltmək üçün istiqamət verib, bu müəllim hansı pedagoji tələbi, pedagoji prinsipi tam ödəmişdir? Əgər bir müəllim şagirdlərin fəaliyyətini izləyir və şagirdlərin fəaliyyətini dəyərləndirirsə, bu, pedagoji tələblərdən olan fəaliyyətin stimullaşdırılmasına aiddir. Şagirdin işini dəyərləndirmək fəaliyyətin stimullaşdırılmasıdır. 59. Planlaşma zamanı təlim fəaliyyətləri əsasən nəyə xidmət edir? Planlaşmada, geriyə planlamada biz bilirik ki, 3 hissə var. Təlim nəticəsi, qiymətləndirmə, bir də təlim fəaliyyəti. Təlim fəaliyyəti ona xidmət edir ki, bizi aparıb dərsin məqsədinə, dərsin təlim nəticəsinə çatdırsın. Baxaq, o variant harda qeyd olunub. Şagirdlər əməkdaşlıq bacarığının formalaşdırmasına xidmət etmir. Alt standartın effektivliyini ölçməyə, xeyir, planlaşmanın effektivliyini ölçməyə, xeyir o qiymətləndirmədir. Bu ölçmə qiymətləndirməyə aiddir. Dərsin təlim nəticəsinin reallaşmasına. Biz indicə dedik ki, dərsin təlim nəticəsinə məqsədinə çatdırmaq təlim fəaliyyətinin işidir. Qiymətləndirmənin tələbini yerinə yetirmir. Sonuncu sualımız 60. Nəzəriyyə müəllifləri və onların nəzəriyyələri uyğunlaşdıraq. Karl Dweck'in nəzəriyyəsi düşüncə tərzi nəzəriyyəsi adlanır. Ona görə birin qabağına yazırıq B. Çoxnövlü intellekt nəzəriyyəsi. Çoxnövlü intellekt nəzəriyyəsi Howard Gardner'in nəzəriyyəsidir. Yazırıq A. Bura. Sosial inkişaf nəzəriyyəsi. Sosial inkişaf nəzəriyyəsi Vygotskiyə aiddir. D. Zehni inkişafın mərhələləri nəzəriyyəsi. Zehni inkişaf nəzəriyyəsi, kognitiv inkişaf nəzəriyyəsi aiddir Piaget-yə. Bura qeyd edirik D. Behaviorizm nəzəriyyəsi isə Skinner-ə aiddir. Deməli, düzgün cavab olacaq. B, Y, A, D, C. O da qeyd olunub bizim üçün B variantında. Və beləliklə, bizim sınağımızda yer alan 20 qəbul tutulu kurikulum sualının hər birinə göz gəzdirdik. Ümumilikdə, bizim dərslərimiz haqda maraqlanmaq və qeydiyyatdan keçmək üçün burada qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Müəllim ol tədris mərkəzi
nömrə budur. 070-611-33-03. Bu dərslərimiz, bu tipli sınavlarımızın davamlı gəlməyini istəyirsinizsə, sınav izahlarımızı izləyib, hər hansı mövzularla tanış olmaq, ümumilikdə qəbula düşmüş suallarla, onların izahlarıyla tanış olmaq istəyirsinizsə, Müəllim Ol YouTube kanalımızı izləməyi unutmayın. Link videonun açıqlama bölməsində qeyd olunacaq. Müəllim Ol YouTube kanalını izləyin ki, sizin üçün çox faydalı olsun. Vaxtı-vaxtında ödənişsiz dərslərimiz və bu tipli ödənişsiz sınavlarımız sizin ixtiyarınızda olacaq. Növbəti sınavlarda, növbəti ödənişsiz dərslərdə görüşənə dək sağ olun.